Tanışırma haçqalı axşamınız xeyir olsun, hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Söhrən Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Dağıstan parlamentçilərinin yay tətili qabağı son 52-ci sessiyası keçib. Tədbirdə Respublika rəhbəri Ramazan Abdullətipov, hökumət üzvləri, federal və Respublika icra hakimiyyət orqanlarının rəhbərləri, siyasi partiya və ictimai təşkilatların nümayəndələri iştirak edib. Deputatlar 25-ə yaxın qanun layihə üzərində iş aparmalı olub ki, Dağıstan Respublikasında dövlət mükafatları barədə Respublikanın ixtisaslaşdırılmış mənzil fondundan binaların ayrılması, şəhər salma fəaliyyəti barədə və məxsusən mühafizə olunan təbii ərazilər barədə qanunlara dəyişikliklər iki oxunuşda qəbul edilib. Kubaçı qəsəbə statusunun dəyişdirilməsi barədə də qanunvericiliyə dəyişiklik yeridilib. Deputatlar eləcə də 2015-2016-cı illərə Respublika büdcəsi ilə bağlı məsələ üzrə müzakirələr aparmış, sakitlik barədə qanun layihəni ilk oxunuşda qəbul etmişlər. Rusiya Federasiyası Prezidentinin Şimali Qafqaz Federal Dairəsində səlahiyyətli nümayəndəsi Sergey Məlikov iş səfəri ilə Dağıstandadır. Növbəti səfəri çərçivəsində o, bir sıra obyektlərə baş çəkir və Dərbəndin 2000 illiyinə hazırlıq işlərinin gedişinə nəzər yetirir. Xatırladırıq ki, müvafiq çərçivəli təntənəli tədbirlər Dəmir Qapı Dərbənddə 2015-ci il sentyabr ayının 19-unda baş almalıdır. Sergey Məlikov Respublika Hökumət üzvlərinin xalq yığıncağı rəhbərliyinin və ictimai nümayəndələrin bilavasitə iştirakı ilə apardığı müşavirədə Dağıstan Respublikasında vətəndaş müraciətlərinin nəzərdən keçirilməsi ilə bağlı məsələni də diqqətdən yayındırmayıb. Bundan əlavə tədbirdə subyektin Rusiya Federasiyası Prezidentinin Şimali Qafqaz Federal Dairəsində səlahiyyətli nümayəndəliyi ilə qarşılıqlı fəaliyyət məsələləri də müzakirə edilib. Respublika hökumətində xüsusi iqtisadi zonaların formalaşması və kiçik təsərrüfat formalarının inkişafı ilə bağlı məsələlər müzakirə olunub. Baş nazir Abdusəməd Həmidovun sədrliyi altında keçmiş tədbirin yekununda hər iki istiqamətdə işi fəallaşdırmaq barədə sərəncam imzalanıb. Rusiyanın İnşaat Nazirliyi tərəfindən mənzil kommunal xidməti və mənzil ödənişləri üzrə yeni standartlar hazırlanıb. Artıq hökumət saytında dərc olunmuş bu sənədə 2015-2017-ci illərə tariflər müəyyən edilir. Beləliklə, yanvar ayının 1-dən mənzil kommunal xidməti ödənişləri hər kvadrat metrə 122 rubldan artıq olmamaq şərti ilə dövlət hesabına ödənə bilər. Büdcə hesabına təmir hər kvadrat metrə 7 rubldan artıq olmamaq şərti ilə ödənməlidir. Bir qədər əvvəl isə Ölkənin Tikinti Nazirliyi yeni evlərin sakinlərinə münasibətdə mənzil məcəlləsinə dəyişiklik hazırlamışdı. Dəyişikliklərə əsasən 3-5 il ərzində onlar əsaslı təmir üçün vəsait ödəməyəcək. Dağıstanın bir sıra rayonlarında havanın hərarəti 43 dərəcəyə dək qalxacaq. İstilər nəticəsində Respublika paytaxtında asfalt əriyir, texnika sıradan çıxır. Yaxın günlərdə düzən, dağ ətəyi və sahil boyu rayonlarda silsilə temperatur rekordları müşahidə olunacaq. Müvafiq məlumatı Fövqəladə Hallar Nazirliyi səsləndirib. Mütəxəssislər vətəndaşları son dərəcə ehtiyatlı olmağa səsləyir. Həkimlər isə fiziki yükü azaltmağı, daha çox şirinliyi olmayan su və şirələr içməyi məsləhət görür. Sürücülərə də hərəkəti məhdudlaşdırmaq məsləhət görülür. Belə ki, asfalt döşəmənin deformasiyası yol nəqliyyat hadisələrinin sayının artması ilə nəticələnə bilər. Həddən ziyadə isinən transformator yarım stansiyaları da elektrik enerjisi ilə təminatda müəyyən problemlər meydana gətirə bilər. Siz xəbərlər buraxılışını dinlədiniz.